Siz bu soyadla sənətə gələndə ailəli idiniz də həmin bəli, ərəfədə? Bəli, bəli. Sonradan artıq, yəni? Bəli, sonradan elə oldu ki, biz artıq ayrıldıq və elə soyadı da mən saxladım. Boşanma böyük bir problemdir əslində. Amma ölüm hadisəsi deyil. Təbii ki. Yəni, çox heyiflər olsun ki, ailə dağılır. Çünki qurulan ailə min bir arzu ilə qurulur və min bir istəyi ilə, valideynlərin arzusu ilə qurulur, o boydana toy və s. və s. olunur və çox yazıq ki, bu nöqtəyə gəlinib çıxılır. Buna çox üzülürəm əlbəttə ki, insanlar bir-birləri çox dərindən tanımalıdırlar ki, bu addıma addım atsınlar. İndi məsələn, deyərsiniz ki, Lətifə soyuyuz. Sən özün 3 il nişanlı olmuşsan və 7 il ailəli olmuşsan. Bu artıq az bir müddət deyil. Amma insanlar bir evin içində girməyənə qədər və müəyyən çətinlikləri bərabər yaşamayana qədər, hər şeyi sonuna qədər, hər şeyi sonuna qədər yaşamaq lazımdır və bilmək lazımdır ki, bu ailə səndə davam edəcək yoxsa yox. 10 il əslində az müddət deyil. Bəli. 7 il evli olmuşsunuz, ailəli, 3 il nişanlı. Bəli, 3 il nişanlı olmuşsunuz. 10 il tanımaq üçün yetərli deyildimi yəni? Müəyyən məqamlar var ki, orada sən artıq düşünürsən ki, mən demək ki, sonuna qədər tanıya bilməmişəm. Ola bilərmi ki, yəni sadəcə hisslər tükənir? Bilirsiniz, hisslər tükənmək belə deyim, hisslər tükənə bilər, amma bir də öyrəşmək var axı. Və nə qədər hisslər tükənsə də bu hissin tükənməyini insanlar özlərində yalnız yarada bilirlər. Yəni necə, əgər sən hər iki tərəfin istəyi varsa, qarşılıqlı, onların maraqları birdirsə, bu əsla tükənə bilməz. Tükənir o zaman ki, maraqlar başlayır ayrılmağa. Tamaşacı 100%-ində ekran qarşısında yanaşıb fikirləşir ki, nə baş verir ekran qarşısında ki, 10 il bir yerdə yaşamışsınız, ailə qurmuşsunuz. Nə baş verib ki, siz 10 il hər şeyi 10 ilə qurban vermək? Bir şey deyim, demək ki, çox ciddi bir şey olub ki, çünki heç kimsə 10 ilinin üstündən elə-belə keçməsin. Demək ki, çox ciddi bir iş olub. Çünki mən çox, ruslara bir söz var, priyadınlıyım. Çox sadiq bir insanım. Demək ki, haradasa orada bir problem yaranıb ki, sədaqət məsələsində. Demək ki, bir şeylər yarandı ki, buna son qoyulmalı oldu. Peşmanam mı? Deyiləm. Qadınlar adətən xəyanəti bəli bağışlamırlar. Qadınlar onsuz da fədakar və mən həmişə bunu qeyd edirəm ki, fədakardırlar, sədaqətlidirlər, hisslərinin qarşılığını da gözlər, amma kişilər bu mövzuda biraz zəifdir. Sədaqətsizdirlər, bəli. Bilirsiniz, xəyanətlə xainlik arasında fərq var. Xəyanəti haradasa göz yumarsan, xainliyə göz yuma bilmirsən. Xainlik. 10 ildə siz onu hiss etməmişdiniz. Yox.